da söğüş var. Eğer söğüş işitmeyi istemirsense git. Dişimi yumamış ama yine. Yeah. Intro. Intro. Uşaklar bugün benim için çok önemli bir gündür çünkü biz halihazırda 1000 aboneni geride koymuşuk ve halihazırdaki aktif abone sayımız 1600 ne kadar ise bunu gözlemirdim bu kadar süratle, daha çok mu gözlürdüm ama ayıb yoktu. Ben çok sevinçliyim, hatta bu sevincime engel olabilmeyip mağazadan tort da almak istedim bir ara ki böyle göstereyim üfürüm falan, hatta videonun başlık şeklinde de koyabilirim onu ama almadım çünkü karantina nefesinde video kabağında yemeği yeni sikirler. Ve video çok bir dakika olmayıp hele başlamışam ve artık danışmağa hiç neyim kalmayıp. Ona göre de Instagram'dan bana gelen mektubları size okumak istedim. Mektublar 4 nefer yaz. En çok gelen suallardan R'lerden onu da okuyayım bu sonucu. En çok gelen R'lerden biri Gaga videoları uzun çek. Niye? Niye çekim yani? Yoktu da yani niye? Mənası yoktu. Mən onu eləyən insanlar YouTube'da pul kazanması aktiv olan insanlardır ve ben de aktiv değil. Yani YouTube'da böyle bir kayda var ki videonun eğer pul kazanman aktivdirsə yüklədiyin video minimum 8 dakika olmalıdır ki YouTube senin o videonun içine reklam yerleştirsin ve sen oradan çörek pulu kazanasın. Ben de ise aktiv değil. Bunun için de ne eləmək lazımdır? Demeyeceğim onu. En çok gelen raylardan öyle budur deyəsən, başka eyni raylardan yok. Gaga zorsan gaga müsbət rəy yazan adamları həqiqətən Instagramdan biri yazıb Elxan sən də məşhurlaşdın dayı bizə qoz qoymarsan. Birincisi mən səni tanımıram ümumiyyətlə. İkincisi mən məşhur deyiləm. Üçüncüsü əgər həqiqətən tanıdığım insanlardan belə düşünən varsa mən elə biri deyiləm. Ən azından indi. Bir nəfər yazıb xoşuma gəldi qəşəng sualdır. Gaga mənə Elxan yaza bilərsiniz bu arada. Gaga kanalımın konsepti nədir? Eğer bunu tutmamışsa, mən məqsədimə çatmışam deməkdir. Kanalımın konsepti yoxdur. Mən konsept düşünməmişəm ümumiyyətlə. Yəni belə videolar çəkəcəm, özüm üçün danışacağım, yükləyəcəm, bura siz də baxacaqsınız. Konsept ümumiyyətlə yoxdur, content yoxdur, qalmayıb. Mən qarpız partlada bilməyəcəm, mən dönər müqayisə eləyə bilməyəcəm, hansı daha yaxşıdır. Mən YouTube'da rəylərdə məni söyən hər hansı bir adamı zəng vurub söhbətə çağıra bilməyəcəm. Bunları eləyə bilmirəm. Ona göre de kanalı silirim. Geçeyim mənfi reylərə, yəni söhüş yazan insanlara. Söhüş yazan insanlara əvvəlcə onu demək istəyirəm ki, yazmayın. Çünkü sizin beyninizlə düşünəcəyiniz maksimum söhüşlü cümlələrin içində keçən sözləri mən sizdən qabaq təxmin edib bura açar söz kimi yazmışam və siz hər hansı bir cümlənin içində o sözlərdən birini istifadə edib mənə göndərəndə rəy kimi birinci mənim təsdiqimə gəlir. Yəni birbaşa orada hamı görəcək şəkildə paylaşılmır. Ve ona göre de eləməyin. Eğer eləyirsinizsə daha kreativ söhüşlər söyün. Hansı ki mən onları düşünə bilməyim kabacadan. Yəni ümumiyyətlə söyürsünüz söyün. Aslında bu mənim vecimə deyil. Çünkü sizin yəni, mənasız yerə söyürsünüzsə sizin beyniniz mənim düşüncəmdə o ibtidai sinifdə ingilis dili müəllimi ingilis dilində birdən ona qədər sayanda 6-ya çatanda hansı ki gülən insanlar var deyə siz onlarsınız yəni. Six deyəndə siz olsunuz. Ona göre de sizinle ümumiyyətlə mübarizə aparmayacağım heç var. Ve Pomidor adlı bir nəfər rey yazıb. Həqiqətən nickname'i Pomidordur. Yazıb ki, mənə çatmır. Bir insan niye homofob olsun? Sənin haqqıva girməyib sırf cinsi istəkləri fərqlidir deyə onlara belə demək, nə bilim. Psixoloji travma olsa başa düşərəm. Amma ölkənin 99% da olmaz, nə bilim valla. Eğer 99% ülkenin belə düşünürsə, demek ki orada nesil doğruluğu payı var. Əlavə olarak yazmışsan ki, sənin haqqıma girmeyeyim. Mənim haqqıma girmeyeyim, ama mənə girib. Mənim ömrümə girib. Mən zaten onlarla bir problemim yoxdur. Eğer LGBT üzvüsənsə, get ol. Ama getirip bayrağımı mənim götümə soxma. Yani o bayrağı mənim üstümdə gəzdirmə. Başka ne inirsən eləmə qarışmıram. Və ən çox gələn rəylərdən birini də oxumaq istəyirəm. Deməli yazıb. Qaqa videoların sonluğuna yaxınlaşırda ən azından sağollaş. Belə hörmətsizlik olur.